Asan Könüllülərinin ikinci Ümumi Respublika Forumu keçirilib. Forumda ötən bir il ərzində görülən işlər, həyata keçirilən layihələrə nəzər salınıb, hədəflər, inkişaf strategiyası müzakirə olunub. Forumda Azərbaycan Könüllülük İnstitutunun nailiyyətləri və inkişaf perspektivləri, dövlət gənclər siyasəti və gənclər üçün mövcud imkanlar mövzusunda müzakirələr aparıldı. Bildirildi ki, son 2 il ərzində Asandan yüzlərlə gənc könüllü məzun olub və bu gün onlar dövlət strukturlarında işlə təmin olunublar. Minlərlə gənclər var ki, dövlət orqanları, yaxud şirkətlər, digər qurumlar asan xidmət kadr resursundan istifadə edib, trening keçmiş, dünyəvi ideyalarla yaşayan, yaxşı biliklərə malik olan, Azərbaycanın əsl gələcək potensialından istifadə edə bilərlər. Vətəndaşlara xidmət və siyasi innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov isə bildirdi ki, asan könüllülərinin qarşısında bir sıra mühüm tapşırıqlar dayanır. Gənclər radikalizm və dövlətçiliyimizə olan təhlükəyə qarşı mübarizədə öndə olmalıdırlar. Bu forumda cənab prezident gənclərimizin qarşısında vəzifələr qoymuşdu, tapşırıqlar qoymuşdu və bu tapşırıqların icrası üçün könüllülər arasında bu il ərzində vacib tədbirlər həyata keçirilmişdir. Forumda bildirildi ki, asan xidmət konsepsiyası çox qısa müddətdə uğurları ilə özünü doğruldu. Hazırda ölkədə 9 asan xidmət mərkəzi, digər rayonlarda isə səyyar xidmət fəaliyyət göstərir. Bugünə qədər səyyar qaydada 350 mindən artıq şəxsə xidmət göstərilib. Xidmətin yeniliklərindən biri də könüllülərlə bağlıdır. 6000 gənc könüllülər məktəbindən keçib. Onlardan 650-si asan xidmət mərkəzlərində öz fəaliyyətlərini davam etdirirlər. 529 könüllü isə dövlət orqanlarında işlə təmin olunub. İlqar Qulusoy, Zahir Bayramov, Lider TV. IDEA Ətraf Mühitin Mühafizəsi naminə Beynəlxalq Dialog İctimai Birliyinin dəstəyi ilə növbəti ekoloji layihə həyata keçirilib. Bakutel 2015 Beynəlxalq Sərgisi.